qazansınlar. Çünki onları gözləyən ailələri var. Ataları, anaları, bacıları, qardaşları var, sevdikləri var. Özlərinə yaxşı baxsınlar. Yəni deməsinlər ki, ölmək var, dönmək yoxdur. Çünki onları gözləri arxada qalan anaları var. Heç kimi düşünmənlər, heç olmasa analarını düşünsünlər. Vətəni qorusunlar. Mən özüm belə qız olmama baxmayaraq, erməni adı gələndə istər-istəməz özüm pis olurum. Yəni, onlar burada olsa, həqiqətən onları öldürmək deyildi, onların bizə elədiklərini onlara eləmək istəyirəm. Amma edə də bilmərəm, çünki mən onlardan fərqli olaraq Azərbaycanlıyam. Ümumi ordumuza, silahlı qüvvələrimizə və orada xidmət edən hər bir əskərə Allahdan kömək, uzun ömür, can sağlığı və ayaq sağ dayanmağı arzu edirəm. Əskərlərimizə sağ can arzulayıram, xoşbəxtlik, əmin-amanlıq, sülh arzulayıram. Allah təala üstlərində olsun, qorusun Allah prezidentimizi, əskərlərimizi, cəmi millətimizi qorusun. Mən hər bir Azərbaycan vətəndaş kimi öz ordumuzun əskərlərinə onlara dəyanətli olmağı, səbirlə, dözümlə və düşmənlərimizə qarşı mübarizə aparmaqlarını arzulayıram. İnşallah hər biri sağ-salamat öz doğma yurdlarına, yuvalarına qayıdarlar. Arzulayırıq ki, inşallah Azərbaycanımızın 20% torpaqlarını erməni işğal altından alasınız.